İranın dəstəklədiyi silahların Dera'da itki verərək geri çəkildiyi bildirilir. Qeyd edək ki, Dera yeni və köhnə şəhər olmaqla iki hissədən ibarətdir. Köhnə şəhərin böyük hissəsi Bəşər Əsəd qüvvələrinin nəzarətindədir. Ümumilikdə şəhərin 45%-nə nəzarət edən müxaliflər 4 ay əvvəl rejimin ardıcıl hava hücumlarına qarşılıq olaraq əməliyyat başlatmış və mənşiyənin böyük qismini ələ keçirmişdi. Müxaliflər mənşiyəni tam ələ keçirərək, yəni Dera bələdə nəzarəti bərpa etməyə cəhd edir.